Hər vaxtınız xeyir, hörmətli Cavan TV izləyiciləri. Üzrənin yeni sayında hər birinizi xoş gördük. Əlbəttə ki, Azərbaycanda sayılıb seçilən idmançılar üzərini crossfitdə yoxlayırlar məhz üzrədə və bugün də bizim çox maraqlı qonaqlarımız var. Amma əlbəttə ki, proqramımızın crossfit eksperti Zeynal Zeynalovdan yenidən salamlamaq istəyirəm. Zeynal, xoş gördük səni. Xoş gördük. Əlbəttə ki, idmançılar yavaş-yavaş artıq üzrədə öz bacarıqlarını nümayiş etdirirlər, amma bugün çoxdan gözlədiyimiz biz iki fiziki cəhətdən qüvvətli idmançı dəvət etmişik. Bəli, onları da xoşdur bu yarışda görmək və onlar da öz güclərini bu yarışda sınayıb bizə öz nəticələrini göstərəcəklər. Əslində, bir qədər öncə idmançılardan biri ilə danışarkən qeyd edirik ki, biz istəyirik gənclərə nümunə olaq, amma özü qeyd etdi ki, bu təkcə gənclərə yox, elə qocalara da bir nümunə olmalıdır. Çünki bizim idmançılarımızdan biri Talih Babayevin 44 yaş var və cəmi 1-2 ay sonra onun 45 yaşı olacaq. Amma o da öz bacarığını nümayiş etdirəcək. Karate üzrə Dünya Avropa Çempionatı və kickboks yarışlarında da özünü sınayıb və ölkə çempionatına da layiq görülə bilib. Şəhərimizin elə bir zalı yoxdur ki, Talih Babayevi orada tanımasınlar. Çünki hər zaman özünüzə vurğulayırsınız ki, mən bir məşq edəndə gün ərzində özümü yaxşı hiss eləmirəm. 45 yaşa çatırsınız artıq. Karate üzrə dünya çempionatı, Avropa çempionatı titulu var. Və necə çıxırsınız? Yəni, üzrədə də belə ola biləcəksiniz, yoxsa necə? İlk öncə minnətdarlığımı bildirirəm bu verilişə dəvət elədiyi verə. Yəni, yaşıma baxmayaraq dəvət elədiyi verə, çox sağ ol. Məşqlər belə, mən artıq 8-9 illi yarışlarda iştirak eləmirəm. Axırıncı yarışı 37 yaşın içində vuruşmuşam. Ondan sonra artıq 8 ildir ki, yarışlara çıxmıram. Amma yarışlara çıxmasam da, demək olar ki, gündəlik, hər gün məşq edirəm. Vurğuladığın kimi, yəni bəzən bir yox, iki məşq. Amma yarış vaxtı bunlar əsas məsələ deyil. Əsas məsələ yarışda olan, yarışa necə tək fiziki cəhətdən yox, həm də moral necə hazırlıq, psixoloji hazırlıqdan söhbət gedir. Temboli həm də onu qeyd edeyim ki, rəqibim demək olar ki, Azərbaycanın fəxri, yəni dünya səviyyəli boksçularımızdan, bayaq qeyd elədiyiniz kimi, Azərbaycanda ilk IBO kəmərinin sahibi olan Ramal qardaşımızdır. Cavan, 23 yaşında, yəni əlbəttə öz sözünü deyir ki, həm formada olmağına görə, cavan olmağına görə, həm də peşəkarcasında bir idmançı olduğuna görə bilirəm ki, bugünkü yarışma çox çətin olacaq. Amma bu o demək deyil ki, mən bugünkü yarışmaya uduzmaq üçün gəlmişəm. Yəni, fərqi yoxdur, hansı yarış olur olsun. İstənilən bir yarışa, bu idmançılar mənə yaxşı başa düşər, yəni idmançılar istənilən bir yarışa yüksək motivasiyadan çıxırlar. Yəni, uduzmaq üçün heç kəs, təkcə iştirak üçün heç kəs yarışa qatılmır. Həmçinin də mən. Talih müəllim, 7 dəqiqəli bir proqram var. Bəlkə ilk dəfədir ki, üzrədə bax belə bir deyərdim ki, ağır proqram təqdim olunur. Çünki 7 dəqiqə ərzində bu hərəkəti yerinə yetirmək lazımdır. Bir qədər öncə danışanda qeyd etdiniz ki, 7 dəqiqə az görünür, amma idmançı üçün elə olur ki, 7 dəqiqə saniyələr belə keçmir. Bəli, saniyələr də keçmir. Yəni bunun öhdəsindən gəlmək sizin üçün problem olmayacaq, amma paralel olaraq rəqibi də məğlub etmək lazımdır. Onu əvvəlcədən demək çox çətindir. Onu yəni idmançılar da hamı bilir, əvvəlcədən, öncədən danışmaq mümkünsüzdür. Yəqin ki, onu yarışmamızın gedişatı və sonu göstərəcək hansı vəziyyətdə hazır olduğumuzu və buna hansı dərəcədə yetişməyimizi. Çox sağ ol, Talih müəllim, uğurlar. Minnətdarım, sağ ol. Və Talih Babayevin rəqibini biz sizə təqdim etmək istərdik. Roman Zakirov, 23 yaşı var, yəni aralarında 21-22 yaşı fərq olmasına baxmayaraq bir-birinə rəqiblər və çox maraqlı mübarizə bizə gözləyir. Yer gəlmişkən, Roman Zakirov Azərbaycanda boks üzrə IBO kəmərinin yeganə sahibidir. Yəni, profesional boksa da inamla öz karyerasını qurur, irəliyir və ümid edirik ki, daha da uğurlarının sayı artacaq. Yaş fərqi kifayətdir, amma mən onu da vurğulayım ki, Talih Babayevlə bu yarışmaya çıxmaq istəməyən çoxlu idmançılar. Yəni, onun adını eşidib gəlməyənlər də kifayət qədər olur, amma sən elə oldu ki, özünə vurğuladın ki, mən onu sırf-sırf sevirəm və daim bu yarışa hazıram. Çox sağ olun ilk öncə, təşəkkür edirəm belə bir layihəyə mənə dəvət eləmişsiniz, minnətdaram.
Talih qardaş, maşallah, yaşı ilə fiziki cəhəti heç bir-birində tutuşmur. Yəni, belə fiziki cəhətinə baxanda hiss olunur ki, yəni, həqiqətən idmanı sevən bir idmançıdır. Raman, IBO kəmərinin sahibi sən və əlbəttə ki, hər bir boksçu üçün fiziki hazırlıq çox önəmlidir. Həm də hazırda müasir dövrdə boksda kardiyonun, yəni dözümlüyün necə önəmli olduğunu da nəzərə alsaq da çox vacibdir. Yəqin ki, özün də məşqlərində crossfitdən tez-tez yararlanırsan. Demək olar, hər yarış öncəsi, yəni crossfit mənim vazgeçilməz bir kardiyo məşqlərimdir, yəni belə deyim. Yəni, hər məşq demək olar ki, yəni kardiyo önəm veririk. Raman, bax, bir kariyerada əlbəttə ki, əsas nöqtə profesional boksu mümkün qədər ilərləməkdir. Amma yəqin ki, bu yarışda sənin üçün, belə deyək, bir qələbə üçün çox vacibdir. Qələbə qazanmaq üçün çox əhəmiyyətlidir. Nə qədər idmançılarımız desə də ki, əsas iştirakdır, yəni məşqidir. Amma yəqin ki, qələbə qazanmaq sən necə düşünürsən? Hərəkətlərlə müəyyən mənada tanışsan və fikrinə, proqnozun nədir? Proqnozum odur ki, yəni hərəkətlərlə tanışam, rəqibimlə də tanışam, bilirəm, yəni maşallah, güclü fəxrimizdir. Yəni belə yaxından münasibətimiz olmasa da daha yaxından tanımaq fürsəti yarandı. Yəni nə qədər güclü idmançı olsa da yarışmada yəni dostluq rol oynamır. Belə deyim, bəli. Əsas qələbədir, bəli. Uğurlar Raman. Çox sağ olun, təşəkkür edirəm. Necə bir proqram hazırlamışıq sizə? Bugünkü proqram nisbətən fərqlənir. Təbii ki, maraqlı proqramdır. İndi biz sizə onu göstərəcəyik. Proqram haqqında ətraflı məlumat verəcək hörmətli tamaşaçılarımız əlbəttə ki, bu gün bizi fərqli və əminəm ki, daha ağır bir üz-üzə gözləyir. Artıq proqram haqqında ətraflı məlumat verənin vaxtı çatıb Zeynal. Sizə demək, sən qeyd edəsən, 4 hərəkət olacaq bu yıl, amma fərqlidir. Bəli, təbii ki. Bugünkü proqram yenə də biraz fərqlənəcək. Və ümumiyyətlə, bizim verilişin özəlliyi odur ki, bu verilişin vasitəsini siz həm də crossfit haqqında məlumatlar əldə edə bilirsiniz. Məsələn, bugünkü proqramımız crossfit aləmində AMRAP adlanır və bu o deməkdir ki, müəyyən bir vaxt çərçivəsində bacardığınız qədər çox say yerinə yetirməlisiniz. Bugünkü bizim proqramımız 7 dəqiqə içində baş tutacaq. Yəni 7 dəqiqə dayanmadan yarışacaqlar. Bəli, 4 hərəkəti dairə-dairə, round-round təkrarlayacaqlar və kim daha çox say yerinə yetirəcəksə, o da qalib elan olunur. Birinci hərəkətimiz 250 metrə avar çəkməkdir. Ondan sonra ştangı istənilən üslubla yerdən başımızın üstünə qaldırmaqdır. Yəni, bu həm bu ola bilir, bu həm birbaşa yerdən qaldırmaq ola bilir. Hər ikisi... Amma yerə toxunmalıdır. Bəli, hər ikisi sayılır. Sadəcə şərt nədən ibarətdir? Bir, ştangın hər iki tərəfi yerə toxunur. İki, yuxarı qaldırdığımızda qollarımız tam açılır və başımızın üstündə ştang olur. Ştang isə 30 kilodur, səhv etmək. Bəli, 30 kilo. Ardınca biz dartınma və yaxud pull-up hərəkətini eləyirik. 10 dəfə istənilən formada. Bu həm təkan ola bilir, həm təkansız. Kimə necə rahatdırsa o formada da eləyəcək. Və ardınca axırıncı hərəkətimiz, yəni roundun axırıncı hərəkəti, burpee və avar çəkmək üstündən tullanırıq və enirik. Yenə burada burpee. Buradakı şərt ondan ibarətdir ki, tullandığımız vaxt iki ayağımızın ikisindən də tullanırıq. Yəni, addımlamaq sayılmır. Mütləq tullanmaq lazımdır. Əlbəttə ki, bax, bu proqramda 4 hərəkət olmasına baxmayaraq 7 dəqiqənin olması idmançılarımızın məsuliyyətini daha da artırır və əminəm ki, onlar güclərini də lazımı səviyyədə bölməlidirlər ki, sona qədər çatdıra bilsinlər. Əlbəttə, əlbəttə. Və hörmətli izləyicilərimiz, artıq hərəkətləri də sizə təqdim etdik. İndi isə proqramımızın reqlamentinə uyğun olaraq üz-üzə zamanıdır. Artıq üz-üzə, yəni face-to-face zamanıdır bizim izləyicilərimiz. Zeynal, bu sualı yenə verəcəm sənə ənənəvi. Necə düşünürsən? Yəni, kiminsə qalib gəlmə ehtimalı daha çoxdurmu, yoxsa elə güclər bərabərdir? Düşünürəm, təcrübə qalib gələcək. Təcrübə? Təcrübə də Talim müəllimin simasında təcrübə bu gün təmsil olunub. Aha, amma əslində mən Raman Zakirovla fiziki qüvvəsini çox yaxşı bələdəm. Mən bilirəm ki, Raman Zakirovun haradasa qalib gəlmə imkanları düşən daha çox ola bilər. Amma görək, indi görək kimin ehtimalı özünə doğrulacaq. Artıq üz-üzə zamanı da idmançılarımızı dəvət edirik.
Əla. Çox seriyoz oldu deyəsən. Çox ciddi oldu. Gəcək. Stop. Yo. Tabii kan 520'ye kim ileriz? Ne kadar bir pas edip. Ne de round or. Ben çok. Qaldı. Yaxşı, stop. Alı, sıfır.
Çağış burada istirahət elə ki, sonra dayanırsın. Dəqiqə yarım qalıb, bir şey qalıb, sözmə olar. 2 dəqiqəmiz qalıb. Bir az artırmaq lazım, bir az. Son bir metre, bir az artırmaq lazım, bir az. Axırıncı rivol, rivol. 40 saniyəmiz var. Çabatay, turnu, turnu. Axıraki, 1. 2. Qolan tam açırıq. 3. Axıraki, 1. 2. Sayılmaz, sən altın sayılmaz. 4. Davay. 4. 6. Sən köçün. 10-20 saniyə. 6. Süper. 8. 7. Axıraki, 1. Sayılmaz. 9. 10 saniyə, hadi. 1. Rakibi 2. Axırıncı. Tam. Sayın. 5 saniyə qalıb. Aysa. 2 ayağdan. Stop. Hələn. İsimlə qutardı, başlayırıq məşqə. Müəllim Raman, təşəkkür edir yarışa görə. Həqiqətən də 7 dəqiqə ərzində sona qədər yarışdınız. Bütün yarışı Talimən Raman öndə idi, amma son anda yəni ki, qələbəni qazana bildiniz. Həqiqətən də yəni yenə də yaşın, ümumiyyətlə digər məsələlərin o qədər önəmli olmadığını hər kəsə sübut etdiniz. Təbrik edirəm və sizin üçün. Sağ ol, çox sağ olun. Maşallah. Təbrik edirəm. Bu gün həqiqətən Talih qardaşımız güclü idi və qalib gəldi. Təbrik edirəm sənin qardaşım. Sağ ol. Mənim üçün həqiqətən ləzzət elədi. Sona qədər mübarizə, sona qədər əldən buraxmadı və qalib gəldi. Raman, bütün yarışı bir qalibdir ki, öndə idi. Və son anda deyəsən, qollar qurudu. Yaxşı gedirdi açığı. Son dəqiqələrə qədər. Yorğunluq hiss olunmurdu, amma son hərəkətdə, turnikdə əlim artıq tutuldu. Bəlkə də başqa hərəkət olsaydı, yəni axıra qədər eləyərdim. Yorulmamışdım. Sadəcə əlim tutuldu, əlim avtomatik artıq buraxdı. Ona görə alınmadı. Amma yenə də yəni çox cüzi fərq oldu orada. İstər-istəməz, yəni ki, rəqib öz təcrübəsini istifadə etdi və turnikdən danışırıqsa, Talih Babayevin turnikdə səssiz bacarığı olduğunu hər kəs bilir. Talih məmişsin də fikirlərinizi. Mən deməzdim kim uddu, kim uduzdu. Burada udu-buduzan olmadı. Həqiqə mənada Raman qardaşımızla yarışmaq çox xoş idi və ondan əlavə çox çətin idi. Çünki Ramanın... Çətinliyi nədən ibarət idi? Çətinliyi ondan ibarət idi. Mən deyim, mən həm vaxtı kontrol edirdim, amma ən çox Ramanın özünü kontrol edirdim və Ramanın gücünün yetəri qədər olduğunu
görüşünü demək olar ki, əvvəlindən sonuna qədər mən onu görürdüm. Və bəlkə də şey olmasın ki, başqa idmançı olsaydı, yarıda dayanardı. Yəni, mənim yerimdə başqası olsaydı. Çünki həqiqi mənədə Ramanın bir addım onda olduğunu nəzərə alsaq və onun qətiyyən yorulmadığını görərək, mənim ümidim təkcə ona idi ki, Raman haradasa dayana bilər. Ona görə mən öz tempimi götürüb, həmən o templə axıra kimi getməyə qərar aldım ki, görüşün əvvəlindən fikrim vardı ki, Ramanı keçim, amma görüşün əvvəlindən ortasından gördüm ki, yox, Ramanı keçmək biraz çətin olacaq. Ona görə öz tempimi tutub, həmən templə axıra qədər getdim və ümid elədim ki, bəlkə Raman haradasa dayana bilər. Yəni, ümidim təkcə ona idi. Ümid sonda ölür burada deyirlər. Həqiqi mənada, axıra kimi ona görə fikirləşdim ki, mən öz tempimlə gedəcəm. Çox çətin idi, çünki mənə tanış olmayan hərəkətlər də vardı burada, həqiqi mənada. Yəni, bəzi hərəkət var idi ki, yəni onun mənim zalda məşqdə eləmədiyim, birinci dəfə burada elədiyim hərəkət var idi. Ştanga ilə mən ümumiyyətlə məşq eləmədiyim öyrə, o mənim üçün yeni hərəkət idi. Amma o ilə belə həqiqi mənada, Ramana halaldır ki, yəni məni əməlli başlı işlətdi. Yenə deyirəm, bəlkə də Ramanın yerində başqası olsaydı, mən belə sona qədər mübarizə aparmayacaqdım. Yəni, burada Ramanın o əzimkarlığı, nəfəsi, gücü, sürəti məni məcbur etdi ki, mən də öz bütün o necə deyirlər, rezerv ehtiyatda olan gücümün hamısını ortaya qoyum. Onun üçün Ramana bu yarışmaya görə çox minnətdaram. Sizə öz yerinizdə bu yarışmanı təşkil etdiyinizə görə Ramanla həm də bir dost qazandım. Ramanı mən tanımırdım əvvəllər. Ona görə səhətlərinə bilir Manşan belə xoş münasibətin yaranmasıdır. Düzdür. Ramo necə düşünürsən? Yəni 20-21 il sonra Talih müəllim kimi, sən də belə fiziki hazırlıq baxımından fərqlənəcəksən, yoxsa yəni bu çox çətindir əslində? Çox istəyərdim. Yəni, həqiqətən bu yaşda bu fiziki, yəni, maşallah sözüm yoxdur. Yəni, mən də istəyərdim 10 yaşına çatanda 10 kimi olum. Çox sağ ol, Rəhan. Həqiqətən də mən onu vurgulayım ki, üzləyib gələn iştirakçılar olsun, digər idmançılar olsun. Yəni, sən fiziki cəhətdən ən öncüllərdən bilirsən, bunu hər kez qırağdan. Çox sağ olun. Zeynal orada, Fuad Əliyev də bunu təsdiqlədi. Yəni ki, həqiqətən də fiziki cəhətdən çox qüvvətlisən və sadəcə rəqib Talih Babayev idi. Onunla qarşılaşmağı çox adam istəmirdi. Sən cəsarət etdin, gəldin və hətta qalib də gəlməyə çox yaxın idi. Mənim üçün fəxr idi. Fəxr idi, belə bir idmançı ilə qarşılıqlı üzəyə gəldim. Belə bir dost qazandıq mı elə ən çox? Belə bir dost qardaş qazandıq. Sağ ol. Çox sağ ol, minnətdarım. Sağ ol, qardaş. Sağ ol. Sağ ol. Belli ki, növbəti üzlərinin də sonuna gəlib çatdıq və biz həqiqətən də maraqlı mübarizənin şahidi olduq və elə yarış ərzində nəzarət edən crossfit ekspertlərimiz Zeynal Zeynalova və Fuad Əliyevə müraciət etmək istərdim. Zeynal, gözlənilirdi ki, gərgin mübarizə olacaq, amma hər iki idmançımız çox dözümlü çıxdı. Xüsusən də elə Talih Babayevin bu yaşda belə performansı həm gözlənilən idi, həm də bir qədər gözlənilməz oldu. Razıyam, hər iki idmançı kifayət qədər dözümlü idi. Sadəcə, əvvəldə vurguladığım kimi təcrübə öz sözünü dedi. Talih Babayev öz üstün cəhətlərini əvvəlcədən bilirdi və ona görə öz tempini ona görə saxlamışdı, həm də ki, rəqibini nəzarətdə saxlayırdı. Raman qardaşımız isə, düşünürəm, əgər ilk raundlarda dartınmanı bölsəydi, məsələn, birbaşa 10 yox, 5-5 vursaydı, qolları o qədər tez dolmazdı və bəli, qalib gələ bilər. Ona görə əvvəldən vurguladım ki, təcrübə öz sözünü deyəcək. Bu dəfə də sən deyən oldu, yəni ki, sənin favoritin qalib gəldi. Fuad, yarış boyu Talih Babayevə sən nəzarət edirdin və əslində Raman Zakirov öndə idi yarış ərzində və Talih Babayevə yəni yaxından nəzarətdə gördün. Necə düşünürsən, o tempinin belə saxlaması ona kömək etdi ki, qalib gəlsin. Çünki Talih Babayev tempi artırmırdı rəqibin öndə olmasına baxmayaraq. Bəli, Talih Babayev tempi artırmı birinci başladı, tez başladı. Raman dağında elə bir ki, istədi ki, yaxın olsun ona. Bir an da elə bir ilon bir moment deyilən bir şey var, elə bir şey oldu. Saxladı, biraz dalda, elə bir tempi iki qat azaltdı. Biraz ona dedin, artır. Getdi axıra kimi, halal olsun. Bu yaşda həm də. Bu yaşda. Elə yəqin ikinizə razılaşarsınız ki, Talih müəllim özü də əvvəl edir ki, mənim bu yarışım tək gənclərə yox, elə qocalara da nümunə olsun. Yəni, yaşın fərqi yoxdur. Hər yaşda stabil olaraq idmanla məşğul olsanız, həqiqətən də bu formanı qoruyub saxlamaq mümkündür. Zeynal, yəni crossfitdə də o yaşa qədər məşğul olmaq, yəni davamlı şəkildə olsa heç bir problem yoxdur yəqin ki. Əlbəttə, düzgün nəzarət altında olsa və emosiyalara qapanıb məşq eləmək yox, strategiyanı qurmaqla, hədəflərə uyğun məşq eləməklə bu yaşda rahat, yəni formada, gözəl formada gəlib çatmaq olar.
Təşəkkür edirəm bizim CrossFit ekspertlərimiz Zeynal Zeynalov və Fuad Əliyev, minnətdaram sizə. Zeynal, həqiqətən də çox maraqlı proqram tərtib etmişdim və düşünürəm ki, izləyicilərin də tam könlüncə oldu. Bir daha təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. İzləyicilərimizə də bildirmək istəyirəm ki, üz-üzə də yenə də Azərbaycanın ən tanınmış və fiziki cəhətdən özündə güc tapan, özünə güvənən idmançıları yenə də qüvvələrinə sınayacaqlar. Olur ki, bizi izləməyə davam edin, Cavan TV-ni izləyin. Hələlik. Турник один, пожалуйста.